Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində şəxsi özü üçün tikilmiş 3 otaqlı belə bir həyət evi təqdim edəcəm. Ünvan haqqında məlumat vereyim. Masazır qəsəbəsində mərkəzdə 2-ci böyük ərazi marketin arxa tərəfində, yəni şəhərdən gələndə sol tərəfdə və belə binaların yanında şəxsi özü üçün tikilmiş belə bir 3 otaqlı həyət evidir. Təmirsizdir. Təmirat işləri alıcı özü alandan sonra yekunlaşdıra bilər. İşığın sayğacı qoyulub, suyun sayğacının pulu verilib. Burada da kanalizasiya var. Kanalizasiyaya qoşulmaq mümkündür. Mərkəzi kanalizasiya dövlət kanalizasiyasıdır. Sənədlərimizdə çıxarışdır. Birbaşa notarius alqı-satqı olacaq. Yəni çıxarış kupça deməkdir. Yəni bəzilərin fikirləşdiyi kimi bələdiyyə sənədi deyil. Evin bu hissəsi gördüyünüz kimi yoldur, asfalt yoldur. Ətrafda da belə tam yaşayışdır. Özü üçün inşa olunub. Fundamenti var. Karkas betonlandı. Bax gördüyünüz kimi evin bu tərəfdə yoldur. Böyrü də qarşı tərəfdə yoldur. Yəni evin qarşısını kəsəcək ikinci bir şey maniyə yoxdur. Qiymət də video görüntünün bax məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Nağd satılır, təcili satılır. Yəni yerində baxandan sonra sahibi tərəfindən endirim də əldə edəcəksiniz. Keçim həyəti və altında olan qarajı evin üçün göstərəcəm sizlərə. Bax belə bir üz görünüşü var. Gördüyünüz kimi yerdən kürsülüdür. Aşağı səsi tam kubiklə, qoşa kubiklə inşa olunub. Və evin bu hissədən yana kesmək yer də var. Altında belə bir qarajı var. Keyfiyyətlə iş görülüb, insan özü üçün tikib, yəni satdığa tikilmiş bir ev deyil. Şəxsən özü üçün tikib, sadəcə basat bitdiyi üçün satışa qoyub və təcili satır. Aşağısında belə bir boş ərazisi var. Gələcəkdə lazımsız otaq kimi deyək ki, ya əldamı kimi istifadə eləmək olar. Burada da həyətin bu hissəsi tam etdənsə, tam fərqli olacaq. Ev bu qaydada satılır. Evdə başqa bir iş görülməyəcək. İşığın sayğacı qoyulub, suyun sayğacının pulu verilib. Kanalizasiyada mərkəzdə qoşmaq qalır. Ətrafındakı tam yaşayışdır. Bax belə binalar da var yanında. Keçirəm evin içində olan şəraiti sizlərə təqdim edeyim. Ən əsas o da ev sənədli evdir. Proyekti çox rahatdır. Bina evi kimi proyekti verilib. Yəni bu hissədə 2 ədəd böyük yataq otağı var. Sözün həqiqi mənası böyük yataq otaqlarıdır. O belə bir həcmlidir. Divara birbaşa ağdaq çəkib, döşəmə laminatını vurub, patoloqu vurub, köçüb yaşamaq mümkündür. Yəni sadəcə bu insanın vəsait bitdiyi üçün satışa qoyulub. Yəni tam başqa bir iş görəcəklər deyə satışa qoyulub. Burada mətbəx hissəsidir. Qiymət bir daha təkrar etsin ki, video görüntünün məlumat yerindədir. Keyfiyyətli qapı qoyulub, çöldə darvazası keyfiyyətlidir. Burada digər yataq otağıdır. Burada bizdə hamam otağıdır, bir yerdədir. Dəhlizi də bu qaydadadır. Yəni geniş dəhlizi, sıxıcı deyil. Burada da bizim qonaq otağın yeridir. Yenə deyim, təkrar üçün deyim ki, yəni bura bir az vəsait qoyub, evi tamamlayıb köçmək mümkündür. Ev şəxsi tikilib, özü üçün tikilmiş bir evdir. Kommunallarında hamısı var. Qiymət video görüntünün məlumat yerindədir. Video görüntünün məlumat yerində göstərilən qiymət start qiymətdir. Ən əsası odur ki, sənədli evdir. Yəni çıxarışlı evdir. Yerində baxandan sonra da endirim olacaq. Sonra qədər izləyicilər, təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.